Mən o uşaqla hamısını yığıb bir saxlayardım yanımda. Və ya çox böyük bir pulumun, paramın olmasını istəyirəm ki... Siz ana şəfqətim verən, deyir anamı istəyirəm, görürsən. Bunlar ana lazımdır, sözsüz, hər uşaq öz anasını istəyər də. O bir sözsə, kimin ki ehtiyacı var, valla. Onları saxlayardım. Efirdəyik, canlı efirdəyik. Nə qədər ağrılı bir səhnədir. Nə qədər ağrılı bir səhnədir. Təəssüf edirəm ki, mən onun kutqasını belə çıxarda bilmədim. Çünki Hüseyin bütün aslan əynində bir paltarı belə yox. Qoşdum qardaşlarımə da, tapdım qardaşlarımə, kibazımı da. Haradaydın, küçələrə səni kim çalmışdı, bala? Əmrim, anam haqda getdi bizi. Atam da tülümədədir, anam da tülüməm, mən də dövdünə. Sən də haradan günah olacaqsan? Sənin günahın günahsızlığındır. Sizdə günah yoxdur. Siz körpələrdə nə günah olacaq? Nə Aysunun da günah var, nə səndə günah var, nə onlarda günah var. Nə atılan, heç bir uşaqda günah yoxdur. Ərzində küçələrdə qalırdın? Kafeydə qalırdım. Kafeydə nə iş görürdün oğlum? Zibilləri atırdım. Və belə yaşayırdın, onlar da sənə yer vermişdilər. Hə. Ayağına nə olub sənin? Şah damarına dəmir girib. Şah damarına dəmir girib? Hə. Niyə?
yıxıldım yerə, şaxtam əlmə dəmir girdim. Həkimə apardılar mı səni? Bəli. İndi yaxşısan. Anamla atamı istəyirəm, mən tək qala bilmirəm. Məhkəməsi olacaq. Uşaqlarını görmək istəyirik. Kim? Atası. Uşaqların atası həbsxanadadır, məhkəməsi olacaqdır. Məndən xahiş eləyibdir ki, uşaqlarımı görmək üçün onları məhkəməyə gətirin. Baş. Lütfən bizim əməkdaşlarımız günü hər şey deyəcək. O görüşdə kömək edin. Günün desin, problem yoxdur. Mən orada götürüb özümdə çıxıb məhkəmədə təşkil. O ki, qaldı anasına. Mən deyirdim, səni də tapın, Hüseyin. Mənim anam əslində Nərmanovdur. Parkda gəzir, tapa bilmirəm. Neçə ildə axtarıram, tapa bilmirəm onun. Axtarıram. Rəyə fark edirəm, atam üçün. Axtarıram, tapa bilmirəm. İnşallah tapacağım, söz verirəm sənə. Allah razı olsun. Bak sen kardeşlerini taptın, bacını taptın. Bu verilişte birleştiniz. İndi ananı da tapacağım seni. Çok sağ olun. Neçə ildə atan ananı görmürsən? Çoxdandandır. Atamdan ananı görmürsən. Sənin sənətin var, nə vaxtsa görmürsən mi metrika doğum haqqında? Çox güman ki, bunların sənəti yerli dibli yoxdur. Yoxdur, mən deyirəm, axı neçə gündür niyə axtarıram bunun anasını? Yoxdur, məhkəmə qaydasında müəyyən eləyəcək. İndi biz tapa bilməsə yer eləyəcək. İdentifikasiya olunmalıdır bu uşaqlar. İndi ana tutalım yoxdur, öldü. Bizim bunlar belə qala bilməz. Mən burdan hacı sənə müraciət edirəm. 14 yaşlı uşaq üçün nə geyimlər varsa, Günel Ticarət Mərkəzi, bizim əməkdaşlarımız gəlir. Hüseyin üçün geyimlər, ayaqqabı göndər, paltar göndər, isti paltarlar göndər ona. O lüt, bir qutqadadır. O bu dəqiqə lüm lütdür, bədəni lüm lütdür. Ayaqqabısı. Bəxtiyar bəy, sizdən rica edirəm. Onun ayağında problemi var. Onu bir həkimə yoxlatdırın, tamam, görək. Yoxlatdırın.